Salam hörmətli tamaşaçılar. Biz hazırda Lerik rayonunun Almı kəndindəyik. Məhz Əli Məmməd Hüseynovun şikayəti əsasında biz bu ünvana gəlmişik. Əli Məmməd müəllimin oğlu Hüseynov Ümid gördüyünüz bab bu dərədə onun ölmüş cəsədini tapmışdır. Məhz Əli Məmməd müəllim bildirir ki, ölümlə bağlı işlər düzgün getmir. Kimlərsə tərəfindən mərumu öldürüb ona qəsd ediblər. Biz elə istərdik ki, sözü verək Əli Məmməd müəllimin özünə, mərumun atasına. Əli Məmməd müəllim necə oldu ki, yəni hadisə necə oldu, necə gördünüz yəni? Biz də aynı üçü uşaq getdi sahaya təmizləməyə də, cəngəlliyi. Saat arası 2 idi, gördü uşaq gəlmir. Zəng elədi, gördü zəng edir, uşaq götürmür. Sonra gəldi, nə qədər gəzi təparmıyız. Bu dərənin qırağı ilə də keçmişdi, burada adamıza da görməmişdi biz. Yəni, həmin itən günü də? Yəni, bəli, aynı üçü. Sonra axşam çağı bir də çıxdıq. 12-yə qədər birə işləmiş axtardı, o da bura gəlmədi axşam. Başqa yerlərə baxdıq, sonra ucaq səhərə yaxın, saat 8-in yarısıza dolardı. Gəldi, keçdi, bu dərənin yuxarı hissəsindən. Baxa-baxa gəldi, bir də gördü ki, uşaq buradadır. Dadaş tapmışdı onu. Birinci dadaş. Yəni, cənazası burada tapıldı da. Yəni, amma bir gün öncə siz bura baxmışdınız da, yəni? Yox idi. Yox. Telefon da temboliz. Burada ola-ola 3-4 dəfə istədim, telefonu götürdüm, mən qoymadılar. Dedilər, polislər gələ gəlsin. Telefonu zəng çalırdı. Yəni, ola bilməz. Yəni, uşaq burada olsun ki, biz onu görməyək. Əli Məmməd müəllim, sizin kətdə hər hansı bir insanla, yəni bir qonşu ilə şəxsi qərəzliyiniz varmı? Yəni? Bir şey xeyir yoxdur. O da mənə də çağırdılar, mənə izahat aldılar, dedilər belə. Dedilər, kimlə şübhələnsən? Mən də dedim, Tahirov Zöhra, Cəfərov Zöhra, bir də İslamla. Dedim ki, bu iki nəfərdən Sarıxanov İslamla, dedim, şübhələnirəm. Yəni, onların hərəkətləri... Yəni, şübhələnən şəxslərin adını istintaqa təqdim etmişsinizmi? Bəli, eləmişim. İstintaqa təqdim elədim. Onlar da bir dənə izahat aldılar onlardan, bıraxdılar, çıxdılar, getdilər. Yəni, o adı Zöhrabın hərəkəti adamı şübhələndirirdi. Ona görə mən nə tər olur, uşaq itən günü saat 7... Sizin narazılığınız nədədir, məsələn? Narazılığım odur ki, yəni, bu istintaq düzgün getmir. İstintaqı düzgün getməməkdən narazısınız da siz? Yəni, məsələn, istintaq necə düz getmir ki? Yəni, siz yəni, əsaslı bir dəlillər, faktlar mı var mı sizdə yəni, istintaq düz getmir? Uşağın telefonunu neçə dəfə gedmişir rayona, müsəntiqin yanına, elə deyir ki, kodu aça bilmir. Kodu 5 dəqiqənin içində açmaq olur, necə aça bilmir? Yəni, o qədər bizi sürüdü, bir aydan da çox. İstintaqın yekun qərarı verilib sizə? Hələ verilməyib. Hələ deyirlər ki, hələ qulaq açırıq, telefonda nə danışıqlar olur. Hə, onda o istintaqın yəni bir necə deyirlər işidir. Orada işlər aparılır, zəng gələcək, zəng gedəcək. Yəni istintaq onu araşdırır da. Yəni ki, istintaq hələ tam bitmir sizə. Yekun qərar verilsin. Bəli. Yəni istintaq bitəndən sonra sizə yekun qərar təqdim olunacaq. Belə gedibsə uşağın paltarlarını götürdülər, darağı götürdülər, peli götürdülər. Bunun eksperti eləməyiblər. Atıblar padvala qalıb orada da. Hə, məhkəmə, tibbi sosial, üzrəsində məhkəmə ekspertiziyada anatomiya birliyi, yəni rəy veribmi? Rəy belə verib də bizə, Suda ibn Həkim Bakıda eləyib, deyib suda boğulmadır, tiryək atıb, özünü pis eləyib, gəlib yıxılıb suya boğulub. Hə, belə bir rəy verib. Bəli. Həm də rəy verib, 16 saatdən 24 saatə qədər bunun canı çıxıb. O da heç cür alınmır. Yəni, elə çıxır ki, dedim 16 saat nətərdir, deyir 16 saat, misal üçün, aynı 3-ü saat 7 axşamdan, 11-i 4-ünə qədər səhər. Və onda uşaq 7-ə axşama qədər harada olub bu uşaq? Madəm bu rəy verirlərsə, bu düzgün rəy olmuraq. Buyurun, siz mərumun nəyisiniz? Təşəkkür edirəm, mən rəhmətli həm qaynımda, həm də xalam oğludur. Zəhmət o məsələsini təqdim edin. Mirəli Fətullayev, Hamar Məşəkənin Burada belə bir məsələ var. Lerik rayon prokurorluğundan müstəntiq Ravan müəllim. İstintaqı heç cürə düzgün aparmır. Buna etirazımız var. Nəyə düzgün aparmır? Hamınıza məlumdur ki, burada gördüsü, burada düşən yeri yoxdur. Burada düşən yeri yoxdur. Bu insan insanlığından biləcək ki, buradan yol yoxdur. Burada meydi tapılıb.
Yol buradan 30 metredir. 30 metredir. Zahmet olmazsa operatör yolu da qeydə alır. Yol buradan 30 metredir. Təsəvvür edin ki, müstəntiq istintaqı necə aparır? Həmin müstəntiqlə dün mən onun qəbulündə olmuşam əmimlə, yəni aqsaqqalına. Yol verirəm müstəntiqə ki, əgər sən qarşı tərəfi şəxsləri çağırmısansa, şübhəli şəxs kimi verilib adları çağırmısansa, sənə izahat verilib. Bu izahatı araşdırmısan yoxsa yox? Dur, nə araşdırmalıyam? Sübut qoyuram ki, bu izahatı düzgün verilməyib bu insan. Bu da bu sənin sübutun. Bilirsiniz Mirəli müəllim, yəni ki, hələ istintaq gedir də, yekun nəticədən sonra yəni qərar veriləcək də. İndi belə bir söz deyə də müəllim. İstintaq, yəni biz az görməmişik belə şeyləri. İstintaq gedə-gedə ekspertin rəyini qanuni formada 3 nüxsədən çıxmalıdır. Biri ölü yəsinə verilməlidir. Bəli, o yekun qərardan sonra verilməlidir. Yekundan qabağa da mən maraqlandığımda vəkilə maraqlandığım verilməlidir. Yaxşı, ekspertin rəyi bir dəfə deyir boğulmaqdan. Bir dəfə deyir, yuxarıdan ürəyi gedib düşmə. Bir dəfə gedir narkotik. Kəncəmatı hamısı burada. Ümid Hüseynovun indiyə qədər bu kətdə hörmət qazanıb və heç bir narkotik istifadə mümkün olan şey deyil. Mümkün olan şey deyil. Siz qonşularısınız da yəni ki, Ümid Hüseynov necə uşaqlıb ümumiyyətdə mənim? Zəhmət olmasa sizi təqdim edin. Almı kənd ümumi orta məktəbini dilə dəvət mənim İlham Şirin. Mən həm onun müəllimi olmuşam. Yəni, həm sakit uşağıdır, təbiətcə də sakitdir. Ondan sonra çox da belə deyim də, cəmatə ev qaynım qarışmazdı. Evinə gedir, işini görüb evinə qaydardı. Son siqaret çəkdiyini də görməmişəm. Yəni, heç kimin belə şəxsi qərəzliyi, qəsdi qərəzliyi, kimin nəsə problemi zadı olmayıb ki? Mən görməmişəm, hiss eləməmişəm. Elə şeylər var ki, məsələn, Allah tərəf demək lazımdır. Mən gördüklərimi deyirəm. Bir insan kimi sakit uşağıdır. Yəni, onun əlini siqaret çəkməyini də görməmişəm. Bəlkim, gizli çəkim, mən müəllimə deyərəm. Mənim yanımda çəkməyim, ola bilər belə şey. Sakit, yaxşı, ailədir, yaxşı ailədir. Sakit ailədirlər bunlar. Zəhmət iş ailədir bu ailə. Zəhmət olmasa xanım, siz də özünüzü təqdim edin. Məhrəmov Xumar. Necə idi, məsələn, Ümid Hüseynov necə uşaq idi? Yəni, Ümid Hüseynov çox yaxşı uşaq idi. Problemi kimin nəsə var idi və yaxud şəxsi qərəzliyi var idi? Qapı qonşuq onlarla. Heç bir problemi yox idi. Çox ağırlı uşaq, çox tərbiyəli uşaq idi. Çox böyük kiçini yerini bilən uşaq idi. O uşağı naqdan onu qətlə gətiriblər. Biz də bütün orqanlardan xahiş eləyirik ki, bu iş dəqiq araşdırılsın. Bizim uşaqlarımız məktəbə gedir başqa kəndə. Biz meşəyə qazımız yoxdur. Meşəyə bir odun üçün getməyə qorxuruq. Ki, yəni birdən bizə də bir şey... Siz mərhumun nəyisiniz? Qonşusu, qapı qonşusu, bəli. Biz qorxuruq, yəni bayra çıxmaya biz qorxuruq. Biz xahiş eləyirik bütün orqanlardan, hansı orqan, hansı böyüklər bu verilişə baxacaqlarsa, biz xahiş eləyirik ki, bu işi dəqiq araşdırılsınlar. Biz bilək ki, bu kətdə bu qatilliklə məşğul olan kimdir. Xahiş eləyirik çoxluca. Bütün prezidentdən tütüb, bütün orqanlardan xahiş eləyirik biz. Mərhumun anası da, buyurun xanım, özünüzü təqdim edin. Ağlamayın xanım. Bağmaqda anası yanda. Sizə xahiş edirəm. Prezidentə qədər hərəkət edir bu qatili çıxsın da oraya. Yanıram, dökürəm. Bir işə söndü. Özünüzü biraz ələ alın. Ələ ala bilmirəm, ümid yoxdur. Ümidini hələ belədir. Dəqiq olan düzə bilmirəm. Yəni bunu istintaqı düzgün getməmək özü Rəvan müəllimin yanında neçə dəfə getmişəm. 2 aydır Rəvan müəllim məni fırladır, barmaq üstə. Rəvan müəllim müstəndə dünən prokurmanı da gizlədi. Bırak hökumət, udağın içində niyə qapının özü üstündə örtür. Niyə vətəndaşı dindirmir? 2 aydır zörə oturub evimdə Sarxanım. O da oturub. Bəs Şırağıma niyə alıb Sarxanım? İslam. Zeyrəb kimdir ki ümumiyyətlə? Bu da kətdə. Yox, bəs bayaq sual verdim ki, sizin kətdə yəni kimin nəsə şəxsi qərəzliyinin problemi var, deyirdiniz yoxdur. Yox, heç nə yoxdur. Heç nə yoxdur. O nə səbəb ola bilər ki? Yəni sən Ümidlə nə problem ola bilər ki onun? Ki məni? Yox, o Zeyrəb dediyiniz şəxs. Heç nə. Ümid işə gedəndə deyərdi, bu Zeyrəb, onu aparım. Kasıbdır, 10 manat ona verim. Ay Zeyrəb, unvanı niyə sən verdin İslamı? Ay Zeyrəb, unvanı? İslam kimdir ki? Sarxanım, Relaxın yanında onun evi. Hə, yəni unvanı deyirsiniz ki, ona verib, belə belə çıxır da. Zeyrəb qonşudur da, hə, sənə qurban olum. Rafiq də gəlinin əmisi, Rusiyada da olur. Ya, adam öldürəndir. O da mənim oğlumun şəklini verir, misal üçün, ona bu, öz sol qoluna verib. Gəl, şəkli... Ailəsi uşağı vardı mı, Ümidin? Mərim, Ümidin, hə, bir uşağı var, Pirişibdədir. Yoldaşı da var? Rafiq də mənim oğluma dedi, sən... Bir də gözü istəyirəm, yoldaşı da var.
Rafiq də əməsi mənim ümidə deyirdi. Sən mənim qardaşımı qazır, Rusiyaya apar, şəhərə apar, keflənsin, parkla gəlsin, belə gəlsin, belə gəlsin. Ümidə deyib, ay Rafiq, ay sənə qurusam gözü verəndə görmürdüm mən tək oğlanam. Sən görürdün tək oğlanam, ay Süleyman, mən necə ata ananı bura tək saxlayayım. Yəni, o birinci səbəbkar mənim gəlinim. Rahimim sürme, gelinim. Yani Umud'un hayat yoldaşı. Onun hayat yoldaşı. Ya o, onlar bir yerde yaşıyordular mı? Ha, bir, beş aydır gitti. Dedi, beni şehre yapar, Umud'a gitmedi. Oldu, ulan bizden, biz tek idik evde. Bizi koymadı. Onda böyle çıkı, yani siz diyorsunuz ki, gelin dedi ki, biz gidelim şehre. Gitmedi, yani ölümün sebebi budur da böyle çıkı. Ölümün sebebi budur. Birinci o sebepkar sürmedi. İkinci Rafiq'di. Üçüncü Cefar'ı Zorab'di. Unvanı. Mənə bax, sənə qurban olum. Mənim oğlum bax buradan gəldik, buradan düşüb. Dərə çiynində, can balam, bel dindində. Sənə qurban olum. Bax, mənə bax, buradan oğlan düşüb. Ha? Zorab da Cəfər, Zorab bilmirəm, ağacın başı, ağaca çıxıb, o tərəfə çıxıb, bu tərəfə çıxıb. O şey, Sarxanım, İslam'a zəng eləyib, Ümid gəldi. Aydan tüdər, vay! Yaxşısı. BBC oğlayamam da ki, kapı qorşusuya. Bunu ne diyebilirsiniz? Ümid hakkında ne diyebilirsiniz? Onun kimi tərbiyəli, onun kimi qanacaqlı, onun kimi mərifətli insan mən görməmişəm. Yani bayağıdan bağlı atasına da bir sual verdik ki, kimin nesə şəxsi qərəzliyi, qəsli qərəzliyi. Heç bir şəxsi qərəzliyi, deyirəm də yenə deyirəm. Onda heç bir şəxsi qərəzliyi olmayan bir halda bu hadisə necə baş verə bilər? Yani? Onu da Allah bilər, biz nə bilir, bir qapı qonşu kimi biz de deyirik ki, ümid kimi qanacaqlı, mərifətli, bilə ne demək, cana dəyən uşaq olmuyor. İndiyə ki, biz onda bir səhv cəhət görməmişik. Bak, ümumilikdə sizin narazılığınız nədən ibarətdir? Yəni, narazılığım odur ki, intizar düzgün aparırsın. Heç olmasa onun atası, anası yazıqdır. Yəni, cinayətkar öz düşməni tapılsın da, yəni bunu deyirsiniz. Öz düşməni tapılsın, bilsin nə kimdir gedəcək. Bilal mənim, buyurun. Bir insan, əgər tutaq ki, özü öldü. Aksakalımı çatmışlar. Bu buydan ha. Buraya kadar lafsı olsun. Burada bu insan boğulabilir yoksa yok. Mümkün olan şey değil burada boğul. Bizim sözümüz budur. Ama bu yere ki bu mel bura tapılan yer. Bu dağdan yukarıdan tutmuş ta o yola kimi. Ben özüm bakmışam. Bu təxminən oradan nə qədər yol olar ki? Belə 35 metr, 40 metr olar da, yəni hadisə baş verən yer. Mən atası nə danışanda? Mən Əl-Məmməd Üçünovun xalası oğluyam. Həm bacanağıyam. Həm də onun qızım, həm gəlinim. Hə, siz mərhumun atası deyirsiniz, deyək ki? Mərhumun atası. Mərhumun atası. Hə, mən bu yolu gələndə o dərədən yuxarıdan baxmışam ta ora kimi. Gəlib xalam oğluna görüşmüşəm. Yəni ha, bir gün öncə, bir günü. Aynı üçü. Hə, üçü. Mən özüm buradan keçmişəm. Bu iş qarubqası deyildi. Yaxşı, ayın neçəsi tapıldı mərhumun? O, dördü səhər tezdən. Hə, dördü səhər tezdən tapılıb. Ondan da əlavə, mən buradan gəlib özüm keçmişəm. Bu qarubqa, ispika qarubqası deyildi, zarcıqaqa deyildi, düşsün daşın dibinə. Biz meyli görəndə gördük, bir əli altdadır, bir əlini vurublar, qalıb onun belində. Vurmuşlar əli belində. Oradan düşüb gedmişəm onun atasının yanına. Ondan əlavə da, o palçıqdan mən keçdim. Bu balaca ağacın yanından atası Malik kişiyinə gəldi, qalxdı burada. Məni də çağırdılar. Deməli, mən kördüm, bəlkə görmədim bura. O iki dənə kişi də kördü. Oradan bura meydi görmədilər. 5 metrə yolu görmədilər. Yəni, sizi belə naməlum qalan bu məsələdir də. Yəni, bir gün öncə bura baxış keçirmişsiniz. Olmayıb. Amma 4-dü, aprelin 4-dü, səhər-səhəri mərhumun cəsədini burada görmüşsünüz. Yəni, sizi şübhələndirən məqam odur da. Bax, suyu, sivədi borudan belə, suyun içində, bütün bədənində qüf qürüdür. Əgər dəbirləndiysa, parçıqlı olsun nəyin başı. Tərtəmiz. Telefonu da arxa cibində. Telefonu da istəyəməyiblər. O formada qalıb.